Dövlət Gömrük Komitəsinin Əməliyyat və İstintak Baş İdarəsinin rəisi General-Mayor Mənsum Eynalıoğlu Rəsulov keçirilən xüsusi əməliyyatla saxlanılıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. General-Mayor Mənsum Rəsulov 26 iyun 1998-ci ildə Naxçıvan Muxtar Respublikası Milli Təhlükəsizlik Nazirliyində xidmətə qəbul olunub. 2006-cı ilin iyun-sentyabr aylarında Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyində xidmətdə olub. 9 sentyabr 2006-cı ildən isə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə baş idarəsi, əməliyyat idarəsinin rəisi kimi fəaliyyətə başlayıb. Ölkə başçısının 29 yanvar 2019-cu il tarixli sərəncamı ilə Rəsulov Məsum Eynalı oğluna Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin general mayoru ali xüsusi rütbəsi verilib.